Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Savalan Məhəmmədli kəsişməsində, hər tərəfi yaşayış olan yerdə, magistral yola yaxın, evin də torpağında kupçası olan 3 otaqlı tam təmirli həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. 185 saylı marşrut yoluna yaxın məsafədə yerləşir. Sot yarımın içindədir. Yerdən də 10 daş kürsüdə tikilib. Evin padvanına girişi var, çardağına girişi var. Qazı, suyu, işığı daimi fasiləsizmi? Fasiləsizdir. Sayğaçlarının hamısı var. Evin həyəti tamit daşlarından döşənilib. Həyətinə də maşın rahatlıqla daxil ola bilir. Keçək evin daxilinə. Evimiz dəhliz sistemlidir. 3 otaq 100 kvadratdan ibarətdir. Dəhlizə daxil olduqda sağda gəlir geniş bir qonaq otağımız, solda isə gəlir evin mətbəx hissəsi. Ev dairəvi qoşa daşla tikilib, kombi sistemi çəkilib. Betonu var, kəməri var. Tikintisi zamanı da yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Bura evimizin mətbəxi. Yenicə təmirdən çıxıb evdə yaşayış olmayıb. Bura isə evin yataq otağı. Dəyərli YouTube izləyicilərim, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evimizin qiyməti 85 min manat deyilir. Real alıcılar olsa, qiymətdə də endirim olunacaq ev sahibi tərəfindən. Ünvanını bir daha qeyd edirəm. Savalanla Məhəmmədlinin kəsişməsidir. 185 nömrəli marşrut yoluna yaxın. Hər tərəfi də yaşayış olan yerdir. Sot yarımın içində 3 otaq 100 kvadrat, paket kupça, qiyməti 85 min manat. Qoşa daş, beton, kəmər hamısı var. İzlədiyiniz üçün təşəkkürlər.